بوده فلان تو کایتس وایت شوره زی فلان بن شامل بوده مثلا تاکو چیلای اوزو آبرلی دوام گرفته سخت بی قابل بوده چون هر اساسی ده اوت شکل باشما قابش قابلانشینا رفتارمان به بسیدی و بود نشابه özünü همیشه چیم نه چیم به نه اوزو همیشه شمبرا göstermesidir bu da belə bir əsər bir şey məsələdir heç nə yəni olsam da qazın hər şey bəlli deyil mənə dünyanın mən də bir aslanam mən də bir aslanam qadın olsam da qadın aslanın erkəyi dişisi olmaz və bu qədər şəhrənamədə məsələn bir şey orada həmişə onun ölkəsində öz ölkəsində xalqın xoşbəxt olmasını istəyir Nizami amma burada ölkə qanunları ciddi qanunlar olduğu üçün xoşbəxtliyi çox da insanlara mənsub olmurdu amma şəhrənamə əsərində sonuncu yerlərdə isə o şey özündən bir insanların bərabər hüquqlu olduğu üçün vasfi ölkə yaratmışdı. Bu ölkədə məsələn İskəndər gəldi ölkə çıxanda bu ölkələrdə çox heyran qalır və bu ölkənin nə üçün gəldiyini, kim olduğunu göstərmir. Çünki görür ki, o da insanlar insan kimi, məsələn insan həyat təsir keçirir. Utopiya. Bəli, İlham Əməlimənin hər halda əlaməsi var. Thomas More 16-cı əsrdə o utopiyadır. Amma əslində Nizami Gəncəvi 13-cü əsrdə o utopiyanı yaratmış. Ya burada ben bir de sıfır çatırda bir de sıfır çiğ için ama şimdi ama eserinde şimdi adalet uçundan çiğ gösterse de hem de o işaretli bir uçundaydı. İşaretli ve işaretli uçundaydı. Ve insanlar yapıda hem şey her eser gösterdiği için insanları hoş bak, insanı hoş bak görmek istiyordu. İnsanı hoş bak diye yakışan emellere çağırırdı. İnsanın ne, dünyanın ne için geldiğini anlamama çağırırdı. Yani ben şu an dayıydım. Çox peşəyə cavablayırsınız. Onun mən maraqlı danışdığınız hadisə, Nizami Gəncəvinin yaşadığı dövr, yazdığı əsərləri, nümunəvi hökmdar arzulaması, sizin hansı dövrdə, Azərbaycanda hər dövrdə kimlərin dövrünü sanırsınız? İntibat dövrü sayılırdı, amma intibat dövrü deyil ki, məhz intibat dövrü niyə yaşa deyilir? 9-cu, 12-ci əsr biz intibat dövrü götürür. Niyə məhz 9-cu, 12-ci əsr Azərbaycanda intibat dövrü? Azərbaycanda müstəqil dövlət idi. Müstəqil olanda xarici cümlərdən bizə güclü bir hökmdar varsa, əlavə edə bilərsən, deyək. Atabey, Şəmsən Dinləyəm. Şəmsən, Nizami Gəncəvi kimi dövdür bir yaşı. Şəmsən Dinləyəm. Şəmsən Dinləyəm. Məhmədzan Tərkəsi. Məhmədzan Tərkəsi. Yaradılıq dövrün ilk əsərlərinin 174-cə, 375-də yazıbsa, Məhmədzan Tərkəsi sənçin daha çıxan dövrə. 175-86-cı Mən o dövrə yazıb əsərlərdə də çoxun kimi həsr edilmişdir. O dövrün Məhəmməcan Həlləvan həsr edilmişdir əsərlərdir. Bəs Məhəmməcan Həlləvan dövrünə müstəqillik bir dövrdürsə, dövlət bilçəlişdi, inkişaf və xarici hücumlardan qorunursa, bəs nəyə görə ədalətli yeni hücumlar araşırdı İqzami Gəncəvi? Üçüncü özbaşınaq dövrə, mənim arasında. Daxildə şişmələr. Daxildə, bəli. Bu da, məhəmməcə, məhəmməcə özbaşınaq dövrə olaraq Başqa nə əlavə edə bilər? Öz fikrinizi də yaradıcınız uşaq, ədəbiyyat yaradıcı bir şeydir. Onda mütləq deyil, çərçivənin içərisində bir əlavələr edir ki, ağlı bir fikirdir, məntiq bir fikir deyir ki. Feodal hakimlər arasında mübarizələr var. Feodal, əgər hökmdar zəifdirsə, feodal hakimlər arasında mübarizələr var. Güclü hökmdarın yanında bu mümkündür. Deyə bilərsən? Daxil problemlər var idi. Xalqa qarşı münasibət pis idi. Ona görə. Xarici yaxşı olar, amma əsas xalqa hükmür deyil. Xalqın xoşlarının üçün məsələn federalizm cəmiyyətidir. Biz yaşadık, həmin yaşadılan dövr. Sadəcə Nizami Gəncəvi hücumların səhətliyinə, ədalətli hücumlar arayışı utopik fikir var idi. Şu an utopik fikir o deməkdir ki, insanlar arasında sosial bərabərlik istəyir. Sosial bərabərlik istəyir ki, federalizm dövrünü yaşayır. Klasik federalizm dövrü. Federalizm ən işaret etmiş bir dövr idi, həmin dövr. O dövrdə də işçi dövrdə kənddir. Yəni kənddə azad deyil, torpaqsızdır. Yəni kənddə davamlı işçidir. 90% əhalinin kəndi hesab edilir və kəndlər torpaqsız olurlar nə görə. Onların az işləyir, vergi ödəməkdir. Onun xəyali bir həyat dövlət hökmdar arzulayırdı ki, orada insanların da hər kəsin pasivlər olmasın, hər kəsin ağır vergilər olmasın,
mükəlləfiyyətlər olmasın əlavə edilir. Kəlbi haqlarını müdafiə edən, aşağı zövbəl haqlarını müdafiə edən müşahir edilir zamiyyazda. Yəni, federalizmin xüsusiyyətidir, mümkün deyil, bir hücumda bunu dəyişə bilməz. Amma hücumların istədiyi hücumda, xəyali hücumları edir ki, insanlar isə sosial bərabərliyi yaratsın. O mümkün deyil, yəni federalizm zəmiyyətini açıq cəhətindədir ki, federal hökəmdir, yəni toprağın müsahibi, bunun işçisi kəmdir. Bu cəmiyyəti dəyişmək üçün bir inqilab lazımdır, çevriliş lazımdır ki, bir iki tərəf olacaq. Bizdə o etkiləri qaydaları ləğv etmək üçün İngiltərədə yaradırsa, amma Azərbaycanda isə bunu xəyal edən Nizami Gəncəli, İngiltərədə isə Thomas More idi. Yəni, utopik cəmiyyət olma, 16. yüzyıllıqda. O utopik cəmiyyəti Thomas More davamçı nəzəriyyəsini yazan Friedrich Engels olacaq. Amma həyata keçirdən isə Qadın Yüksü Beyni olacaq. 71 ilin sürəcək, Sovet cəmiyyətinin sürəcək dağılmasını görür. Utopik cəmiyyət bu idi, insanlar arasında sosial bərabər, varlıq kəsib olması. Həsin o da zaten. Bəli, onun Nizami Gəncəli 12-ci əsrdə var. Biz Thomas More Utopiya Səyahət əsərini yazdı. Engels nəzəriyyəsini yazdı, həyata keçirdən Lenin oldu. Amma dağıldı. Niyə dağıldı? Onu da yəqin Karl Marx ilə Engels ilə komünist nəzəriyyəsini yazanlar oldu. Thomas More-dan imtihanlanaraq çox sağ olun Məlimə. Mən indi bir hesab olaraq vermək istəyirəm ki, biz ümumiyyətlə Nizami ilə dənəyicilər görmüşük. Birinci burada qeyd edim ki, sonda şagirdim Əmrəm Şəhmət. Əlavə edəm, tarix mədəbiyyəti bir çox əlavə. Çox bəli, görməzim. Mədəbiyyətlə dünyada çox var, rəqəmlərə bax. Bu rəqəmlər varsa, tarixlə əlavə edəm. Samariyyə çox sağ olsun, əlavə etdiniz. Əslində, mən sizə o deyəcəm ki, inşallah şablon cümlələri əzbərləmişəm. Yəni, özləri başlığımızda biz bir də ki, gələcək xəzinəsini çap etdirdik, səyyar kitablardan kitablar gətirdik məktəbə, təhsil nazirliyinin maliyyə dəstəyi hesabına. Və bu Nizami Gəncəlinin əsərləri çox maraqlıdır. İnanın ki, sizi bal verilər alın bu əsərləri oxuyur. Nizami əsərlərin təhsil formasına verir. Hətta yəni bizim şagirdlərimiz var ki, onlar götürürlər kitablarımıza. Biz dəşdirmədik şagirdlərdir. Şərk verirlər, birilərini çox duyurlar. Bu əsərlərdə uşaqların öz gəldiklərə qənaətlərdir ki, bu nəticələrində. Və bizim uşaqlarda mesela, Nizami Gəncəli əsərləri evli yanaşmalar konferansında Nizami Gəncəli əsərləri iki meyvi layihəsində iştirak edir və üçüncü yara layiq olmuşdur. Bundan əlavə, özüm yüksək infarkt faktorla elmi jurnalında beynəlxalq elmi jurnalı barəsində təşkil olunan üçüncü beynəlxalq konferansı materiallara toplusunda Dahi Nizami Gəncəli əsərlərində Mayıs 1-ci yaraların tədbiri mövzusunda məqalə dərc olundu. Sonra biz Afrika Oxusunda Cənuba Dayan Təsir Dövlətçinin təşkilatçıları ilə Nizami Gəncəli yaradılığında dövlətçi ideyalarının mövzusunda dəyən masaya təşkil etdik. Və pandemiya müddətində biz Nizami Gəncəlinin xeyir bəşər əsərinin tədbiri mövzusunda bir açıq dərs təşkil etdik. Sağ olun, mənim teşəkkür edirəm. Və bunların içərisində ən maraqlısı, bir də bu dərsi mən 7B, hal-hazırda 8B sınıfı, 7B sınıfı edilmişdim. Və ən maraqlısı da bizim dünya ədəbiyyatının görkəmi nümayənəsi, didaktik əsərlərin mahnı ustadı, Nizami Gəncəlinin yaradılığına uçalara belə türk həmkarlarımızla, Gen Özgür, Sibel Ünlü, Ayşə Cüngə, belə yanıqlarımıza yayla, bir də Bakı məktəblərindən, Xəzər məktəbi, bundan əlavə, biləsi var, qədili, tam orta məktəbin məlumlərlə əməkdaşlar, Nizami Gəncəli 880-li onlayn şəkildə Microsoft Teams proqramında təşkil edir. Bu qədər. Təşəkkür edirəm. Təşəkkür edirəm.